Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Zabit Nəbizadə onkoloji xəstəlikdən əziyyət çəkir. Axşam az xəbər verir ki, bu haqda Nanəli proqramında bildirilib. Qeyd edilib ki, ayağında yara əmələ gələn xanəndəyə xərçəng diagnozu qoyulub. Ağrılara dözdüm, 4 ay kimyoterapiya aldım, 2 dəfə əməliyyat keçirdim, 2-ci qrup əlil olmuşam. Ölümdən qorxmurdum, bezmişdim yaşamaqdan, inamsızlıqdan. Sonuncu dəfə dedim, getmirəm əməliyyata. 2 il sonra bilindi ki, onurğamda yırtıq olub. 2005-ci ildə İran konsertinə hazırlaşanda hepatitçi olduğumu öyrəndim. Bir iğneye 300 dollar verirdim. Onu vurdular, saçlarım töküldü deyə, xanəndə söyləyib Allah şəfa versin, amin.